Salam əziz şagirdlər, hörmətli Binokul kanalının izləyiciləri. Bugünkü videomda Dövlət İmtahan Mərkəzinin hazırladığı fiziki yeni test toplusundan elektrik tutumu fəslindən sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatorun yükü, elektrik sahəsinin intensivliyi, enerji və enerji sıxlığı mövzusuna aid test tapşırığının izahını təqdim edəcəm. Test izahlarından başlamamışdan öncə onu qeyd etmək istəyirəm ki, burada gördüyünüz düstları bilmək çox önəmlidir. İndi görəcəksiniz, bütün test tapşırığı izahında bu düstlara müraciət edəcəm. Deməli, əgər siz sualda görsəniz ki, sabit gərginlik mənbəyinə qoşulmuş sözü işlənir, sabit gərginlik mənbəyinə qoşulmuş, onda deyirsən ki, U konsent, yəni gərginlik sabitdir. Gərginlik sabitdir, deməli bu düstlardan istifadə etmək lazımdır. Baxa birinci test tapşırığına, sabit gərginlik mənbəyinə qoşulmuş C tutumlu kondensatorun yükü Q olarsa, həmin mənbəyə qoşulmuş 2C tutumlu kondensatorun yükü nə qədər olar? Gördüyünüz kimi, sabit gərginlik mənbəyinə qoşulmuş dedi. Deməli, U konstant qəbul edirik. Onda Q bərabərdir C U düsturunda görürük ki Q düz mütənasibdir C ilə. Mələbbəl yük Q olanda tutum C idisə, qoşum 2C tutumlu kondensatorun yükü onda 2Q olacaq ki doğru cavab B variantı. İki nömrəli test tapşırığına baxaq. Sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatorda gərginliyin lövhələr arasındakı məsafədən asılıq qrafiki hansıdır? Düşünməyə heç ehtiyac yoxdur. Deyir ki, sabit gərginlik mənbəyinə, yəni U konstant. Düşünməyə gərək yox deyəndə, yəni çox düşünməyə ehtiyac yox. U konstantsa onun D-dən asılıq qrafiki təbii ki, D-yə paralel olacaq ki, O da B variantı. 3 nömrəli test tapşırığına baxaq. Yenə sabit gərginlik mənbəyinə qoşulmuş, yəni yenə U konstant kondensatorun enerjisinin WP-nin enerjisi löplər arasında məsafədən asılıq qrafiki hansıdır? Deməli, burada gördüyünüz enerji düsturu W bərabərdir. Epsilon, epsilon 0, S, U kvadratı bölünsün 2D. Burada U sabitdir. Löpələrin sahəsi də sabitdir. Onda WD-dən görürsünüz ki, tərs mütənasibdir. Yəni, qrafiki hiperbol olmalıdır. Doğru cavab 3 nömrəli testdə B variantı. 4 nömrəli testdə bax. Yenə sabit gərginlik mənbəyinə U konstant olduqda deməli gərginliyin S-dən asılıq qrafikini istəyir. 4-də C variantı olacaq. Çünki U konstantdır. Yəni sabitdir. 5. Sabit gərginlik mənbəyinə qoşulmuş Kondensatorun löpələrsə dielektrik nüfuzluğu epsilon bərabər 2 olan dielektrik doldurduqda kondensator yükü və köynəklər arasında gərginlik necə dəyişər? Bəli, gərginlik sabitdir və Q düsturu Q bərabərdir epsilon epsilon 0 S U bölünsün D. Onda görür ki, Q epsilondan düz mütənasibdir. Yəni, kondensator löplər arasında dielektrik nüfuzluğu 2 olan mühit daxil elədikdə, onda yükü 2 dəfə artar. Q 2 dəfə artar. Ya C variantıdır, ya da ki, Y variantı. Digər tərəfdən də bizdən nəyi soruşur? U da, təbii ki, başlanışda biz nə yazdıq? U konstantdır, onda 5-də olacaq Y variantı.
6-7. Bunlar tekrar aslında eyni testler oldu. 7'ye bakalım biz ötürek. Sabit gerginlik mənbəyinə yenə U konstant. Müstəvi kondensin löpülərsin məsafəni 1,2 dəfə azaltdıqda. Kondensat şərti işarəsi bilirsiniz kimi dövdü. Demə, löpülərsin məsafə D-yə bərabər idi deyək. İndi onu azaldırıq. D bölünsün 2 edirik. 2 dəfə özür istəyirəm. 1,2 dəfə azaldırıq. Kondensat elektrik sahəsi enerji sıxlığı necə dəyişər? Enerji sıxlığı düsturu haberdir. Epsilon 0 U kvadratı bölünsün 2 D kvadratı. Görürük ki, enerji sıxlığı U konstant olduqda D kvadratı ilə tərs mütənasibdir. Löpülərsə məsafəni 1,2 dəfə biz azaltdıqda onda məxrəc 1,2-nin kvadratı 1,44 eləyər. Onda məxrəc əvvəl 1,2 idi, indi əvvəl üzr istəyirəm D kvadratı idi, indi 1,44 D kvadratı oldu. Onda doğru cavab A variantı olacaq. Bu azaltdıqda 1,44 D kvadrat yox. Əvvəl belə edim. İndi olacaq deməli. 1 bölünsün D kvadratı bölünsün 1,44. 1,44 surətdə D kvadratı olar. Əvvəl mən 1 bölünsün D kvadratı. İndi 1,44 bölünsün D kvadratı. Belə demək mütənasibdir. Bu da 1,44 belə də yaza bilərik, amma qədər doğru deyil, amma belə qəbul edə bilərik. Deməli, göründük mi, 1,44 dəfə artar. Növbəti 8 nömrəli test tapşırığına baxaq. Sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensatorun, yəni U konstantı, elektrik sahəsi enerji sıxlığının löpələrin sahəsindən asılı qrafiki hansıdır? Yəni, enerji sıxlığı düsturunu yazaq. Epsilon 0 U kvadratı bölünsün 2 D kvadratı. Enerji sıxlığının S-dən asılığı. Görürük ki, enerji sıxlığı S-dən asılı deyil. Çünki bu düsturda S yoxdur. Ona görə asılı deyil. Doğru cavab C variantı olacaq. 9 nömrəli testə baxaq. Sabit gərginlik mənbəyinə qoşulmuş, yəni deməli U konstantdır. Müstəvi elektrik sahəsinin intensivliyi modulunun löpələrin sahəsindən asılığı qrafiki hansıdır? Y bərabərdir U bölünsün D olduğundan. Görürük ki, burada S yoxdur. Deməli, o da asılı deyil. Doğru cavab Y variantı olacaq. Mən onun düsturunda hansı kəmiyyət yoxdursa, o kəmiyyətdən asılı olmayacaq. 10 nömrəli testə baxaq. Sabit gərginlik mənbəyinə qoşulmuş müstəvi kondensat enerjisinin löpələrin sahəsindən asılı qrafik. Yəni U sabitdir gərginlik. Bir də enerjinin S-dən asılığındır. Enerji düsturunu yazaq. W bərabərdir Epsilon 0 S U kvadratı bölünsün 2 D. Görür ki, U sabitdir. Burada löpələr arasında məsafə də sabitdir. Onda enerji S ilə, yəni sürət də ilə düz mütənasib olduğuna onda 10 nömrəli testin cavabı olacaq Y variantı. 11. Sabit gərginlik mənbəyinə, yəni U konstantı. Müstəvi kondensat elektrik sahəsi enerji sıxlığının löpələr arasındakı məsafədən asılı qrafiki hansıdır sualı qoyulub. Enerji sıxlığı düsturuna müraciət eləsək, burada görürsün enerji sıxlığı düsturunu.
deməli, enerji sıxlığı D ilə görür ki, məxrəcdə ilə mütənab 1 bölsün D kvadrat. Bunun qrafiki hiperboladır, onda doğru cavab Y variantı olacaq 11 nömrəli testdə. 12 nömrə, ona görə bunlara ayrıca izahat verdim ki, vermək istəyirəm ki, qrafiklərdə şagirdlərimiz çətinlik çəkir. Müstəvi hava kondensatorun gərginliyinin lövhələr arasındakı məsafədən asılı qrafiki verilmişdir. Müstəvi hava kondensatoru, onlar demək, havanın dielektrik nüfuzlu bir qəbul olunub. Deməli, bayaq sözlə deyilən indi qrafiki verilib, yəni U konstant. Yəni bu qrafikdən görünür ki, U konstant, çünki D ona paraleldir. Lövhələr sahəsi də sabit verilib, S də konstant verilib. U konstant, S konstant. Bizə enerjinin lövhələr arasındakı məsafədən asılılığını deyir. Enerji düzdür, burada görürsünüz. Epsilon 0, S, U kvadrat bölünsü 2D. Deməli, U konstant, E konstant olduqda enerji D ilə tərs mütənasib, yəni bunun qrafiki olacaq. Hiperbola doğru cavab C variantı 12 nömrəli testdə. 13 nömrəli testdə baxaq. Yenə qrafikdən görürük ki, U konstantdır. Sonra lövhələr arasında məsafə sabit verilib bizə, D konstant verilib. Nəyi soruşur bizə? Enerjinin S-dən. Yəni enerji düzlüyünə müraciət eləsək, epsilon, epsilon 0, S U kvadrat bölünsün 2 D. Və görürük ki, D ilə U konstantsa, onda W düz mütənasibdir S ilə. Onda 13-də doğru cavab olacaq A variantı. 14 nömrəli testə baxaq. Müstəvi kondensator, yəni U konstant verilib. Çünki qrafikdən görürüz ki, U D-yə paralel olan U konstantdır. Bizdən soruşur Q-nin D-dən asılığı, bir də S-də sabit verilib bizə. Q-nin D-dən asılığı. Demək, U konstant olduqda Q düsturu Q bərabərdir. Epsilon, epsilon 0, S, U bölünsün D olduğundan. Burada Q görürük ki, D ilə tərs mütənasib, yəni 14 nömrəli testdə doğru cavab C variantı olacaq. 15 nömrəli testdə. Yenə müstəvi kondensatorun gərgin lövhələr məsafədən asılı qrafik verilib. U konstantlı qrafikdən görünük biz. Sonra bu kondensat yükünün lövhələrin sahəsindən asılı qrafiki hansıdır sualı qoyulub. Q bərabər epsilon S U bölünsün D. Yəni, burada D-dən asılığı əgər sabitsə, onda Q S-lə düz mütənasib olacaq. Mən doğru cavab D variantı. 16. Müstəvi kondensator sabit gərginlik mənbəyinə qoşulmuşdur. Yəni sabit gərginlik mənbəyinə təzədən sözlə verildi bu. Bir neçə testdə qrafiki verilmişdi. Sabit gərginlik mənbəyinə qoşulmuşdur. Kondensat lövhələr arasındakı dielektrik daxil etdikdə onun elektrik tutumu və yükü necə dəyişər. Müstəvi kondensator elektrik tutumu düzdür C bərabərdir. Epsilon, epsilon 0, S bölünsün D. Görür ki, dielektrik nüfuzu düz mütənasibdir. Deməli, dielektrik daxil ediliksə tutum artar. Demək, tutum artar. Tutum artar cavabı C və D-dədir. Deməli, ya C-dir, ya D. Eyni zamanda Q düsturunu yazsaq, U konstantında epsilon, epsilon 0, S, U bölünsün D. Görür ki, Q də epsilondan düzmür.
hem C epsilonla düz mütenasibdir, hem de Q epsilonla düz. Yani her ikisi artar artar olan doğru cevap D variantı olacak 16 nömrəli testdə. 17 nömrəli testdə baxaq. Müstəvi kondisi sabit gərginlik mənbəyinə qoşulub. U konstant. Kondisant löpürəsində dielektrik çıxartdıqda onun elektrik tutumu və yükü necə dəyişir? 16'nın demək tərsidir. 16'da dielektrik daxil eləmişdik. Ona görə də U konstantı C də Q də artar. Burada isə dielektriki çıxardığında təbii ki, hər ikisi azalar, azalar olacaq. Yenə 17'də də doğru cavab D variantı. 18 nömrəli testə baxaq. Müstəvi kondisi sabit gərginlik mənbəyinə qoşulmuşdur. U konstant. Kondisant löpürlər arasındakı məsafəni artırdıqda, D-ni artırdıqda kondisantın tutumu və yükü necə dəyişəcək? U konstant olduqda tutum düsturu deməli tutumu artar dedik. Müstəvi kondisi C bərabərdir deməli epsilon epsilon 0 S bölünsün D. Deməli məsafəni artırdıqda yox artar yox üzr istəyirəm. C D ilə tərs mütənasibdir. Əgər biz löpələrlə məsafəni artırırıqsa C azalar. Kondensat löpələri nə qədər yaxınlaşdırsaq tutumu o qədər artır. Uzaqlaşdırsaq tutumu azalar. Deməli bir kərə anladıq ki D artırsa tutum azalır. Tutum azalır burada 3 variant da var. B, C, D. Bunlardan biri olacaq. Deməli və yük necə dəyişər? Bəs yük isə o da təbii ki tutum azalırsa onun yük yığma qabiliyyəti. Kondensator nədən ötürü? Yük toplamaq üçün. Tutumu azalırsa yük toplama qabiliyyəti də azalacaq. Ona görə hər ikisi azalar, azalar. 18-də doğru cavab deməli oldu B variantı. 19 buna uyğundur. 20 dərsində bunlar eyni tip testlərdir. 20-yə baxaq. Müstəvi kondisi sabit gərginlik mənbəyinə yenə U konstant. Kondisant löpələr arasındakı məsafəni artırdıqda D artır. Kondisantın enerjisi W yəni və elektrik sahəsi tensi Y necə dəyişər sualı qoyulub. Məli, U konstant Y bərabərdir. U bölünsün D. U konstant Y D ilə tərs mütənasibdir. Demək D artırsa Y azalar. Y-nin azaldığını bildik. Demək ya B variantıdır ya C doğru cavab. Bir də bizdən soruşur deməli enerjini. Enerji düsturunu da xatırlayaq. W bərabərdir. Epsilon, epsilon 0, S, U kvadratı bölünsün 2D. Demək, enerji də D ilə tərs mütənasibdir. Onda azalar, azalar. Doğru cavab 20-də olacaq C variantı. 22 nömrəli testə baxaq. Çünki 21-də bunlar eyni tip testlər oldu. 20... Yox, bir eynidir, 22-yə baxaq. Açar sözlərdən, indi bilirsiniz ki, bütün imtihanlarda açar sözlərlə test gəlmə ehtimalı yüksəkdir. Açar sözlər yazan, bundan əvvəlki testlərin izahında demişdim, nəzəri səni yaxşı bilir deməkdir o uşaq. Açar sözlərdən istifadə etməklə cümlələri tamamlayırsan. Deməli. Açar sözlər elektrik yükü, löpələrin sahəsi, löpələr arasındakı məsafədir. Müstəvi kondensatorun elektrik tutumu löpənin sahəsi ilə düz mütənasibdir. Amma löpələr arasındakı məsafə ilə deməli tərs mütənasibdir. Löpələr məsafə ilə tərs mütənasibdir. Buraya 3 yazırıq. Kondensatorun
elektrik yükünden aslı değil. Vermiş kondensatörün elektrik sahnesinin enerjisi verilmiş, yani de C konstantı mı? Onda demeli Q'nin kvadratına düz mütenasibdi. Sabit gerginlik mənbəyinə koşulmuş kondensatörün elektrik sahəsinin intensivliyi isə lövhələr arasındakı məsafə ilə məsafədən tərs asılıdır. İndi burada 22 üçün bilinçlərə tərsi müstəvi kondensat elektrik tutumu. Müstəvi kondensat elektrik tutumu üstü C bərabərdir. Epsilon 0 S bölünsün D. Biz yazdık ki elektrik tutumu löflens mesafeyle müstəvi kondensat elektrik tutumu löflenin sahəsiyle düz yazdık. C S ile düz mütenasibdir. Surette ile düz olur. Ama arasındaki mesafeyle tersdir. D ile ters olduğu görünür. Sonra kondensatorun elektrik tutumu yükünden aslı değil. Burada yük görmek biz Q'nü. Ona göre ondan aslı değil. Verilmiş kondensatör elektrik sahnesi. Verilmiş kondensatörün Q kvadratı bölünsün 2C. Burada C konstanttı verilmiş kondensatörden. Onu da görürük ki enerji Q'nin kvadratına düz mütenasibdir. Ona göre buraya 1 koyduk. Kvadratına düz müten sabit gerginlik membeğine koşulmuş kondensatörün elektrik sahasının intensivliği Y beraberdir U bölünsün D. Y de D ile ters mütenasip, yani Laplace mesafesine göre buraya 3 yazdık. Onu da burada doğru cevap, bunları harda gördük. Demelim 2, 3, 1, 1, 3 onu D variantında görürük. İndi növbəti de 23 de buna uygun olduğu için 23'e bakmıram. 24'e bakaq. Eyler Venn dairelerine müracaat olunub burada. Deməli biz de çekek o daireleri. Biz 2 burada elektrik yükü intensivlik. Elektrik yükü Q'dü. İntensivlik de Y. Sabit gerginlik mənbəyinə koşulmuş müstəvi kondensat elektrik yükü ve elektrik sahəsinin intensivliği için Euler-Venn diagramında uyğun bəndləri müəyyən edin sualı qoyulub. 1. Lövhələr arasında məsafə ilə tərs mütənasibdir. Və sabit gərginlikdirsə burada U yenə konstantdır. Lövhələr arasında məsafə ilə tərs mütənasibdir. Burada yük düsturu deməli Q bərabərdir epsilon 0 SU bölünsün D. Gör ki Q D ilə ters mütənasibdir və bu elektrik yükünə aiddir. Löflər arasındakı dielektrik daxil etdikdə artır. Bəs löflərsin məsafələ tərs mütənasib, bunu bildik Q. Bəs intensivlik Y. Y də bərabərdir U bölünsün D, deyil mi? Hər ikisi görürük tərs mütənasib. Deməli, bir hər ikisinə aiddir. İkinci, löflər arasında dielektrik daxil edildikdə artır. Bəli. Elektrik yükü epsilondan düz mütenasibdir. Y'de o yoktu. Demek ki aitti buna. Löflerin sahesinden aslı değil. Bu Y'ye aitti yalnız.
Löffler aslında Müt'ün diyalektik nüfuzluğundan aslı değil. Bu da Yahittin Tinsi. 5. Löffler'in sayesinde düz mütenasibdir. Tabii ki burada düz görür ki bu da elektrik yüküne aittir. Demek bu birinci demek 2-5 2-5 olan A varyantı yalnız A varyantıdır. 2-5 olan demek. Tekçe onu görür genelde 2-5 1-3-4 demek A. 26. Sabit gerginlik mənbəyinə koşulmuş. U bərabərdir. Konstant. Sonra. Müstəbi hava kondensator enerjisi 10 millijoldur. W 10 millijoldur. Kondensatorun löflərinin arası dielektrik nüfuzluğu epsilon bərabərdir 7 olan dielektrikle doldurduqda onun enerjisi nə qədər artar? Neçə dəfə demir, nə qədər artar? Enerji düstur U konstant olduqda W bərabərdir epsilon, epsilon 0 S U kvadratı bölünsün 2D. Burada görürük ki enerji epsilonu düz mütənasibdir. Mütenasibdir. Enerji düz mütenasibdir dielektrik nüfuzluğu ile. Yani Löffler dielektrik dahil elektrik enerjisi artır. Neçin defa burada epsilon 7 ise demeli 7 defa artır. Yani enerji 7 defa artırsa epsilon 7 oldukta onda evvel 10 idi. W 1 beraber 10 millijol, onda W2 beraber 7 defa artanda olur 70 millijol. Bizden de ne kadar soruşur? W2 çıxılsın W1, 70 çıxılsın 10, 60 millijol artar. 25 nömrəli testi buna uyğundur, ona göre birini yazdım. Mən doğru cevap oldu 60. Deməli, gerginlik sabit olduqda veyahut da ki biz başlıq belə verilmişdi ki sabit gerginlik mənbəyinə qoşulmuş. Bu mövzuya test tapışıqların həllini bitirdik. Növbəti videoda yükləndikdən sonra sabit gerginlik mənbəyindən ayrılmış belə dedikdə onda o dəqiq bilməlisiniz ki burada Q konstant. Növbəti testlərə baxaq. Deməli başlıq belədir. Yüklendikten sonra sabit gerginlik mənbəyindən ayrılmış müstəvi kondensatorun köynəkləri arasındaki gerginlik, elektrik sahəsinin intensivliyi, enerjisi və onun enerji sıxlığı. Deməli, yüklendikten sonra sabit gerginlik mənbəyinə ayrılmış deyəndə o dəqiqə düşünməlisən ki, deməli, Q konstant. Q konstant olduqda nəzəri hissədən bax, bu düzləri əzbərləməz. İndi mən testlərin izahını beləndə görəcəksiniz ki, bu düsturlara müraciət edeceğim hamısında. Birinci sualımız belədir. Yüklənərək cəryan mənbəyindən ayrılmış deməli, Q konstant. Dielektrik nüfuzu epsilon beraber 2 olan dielektrikle doldurmuş müstəvi kondensator elektrometre birleştirmiştir. Löffler arasındaki dielektriki çıxardıqda elektrometrin göstərişi necə dəyişər? Birinci bilməlisiniz ki, elektrometr nədən ötürüdür? Gərginlik ölçən cihazdır. Və Q konstant olduqda burada U bərabərdir. QD bölünsün epsilon, epsilon 0, S. Bu düsturdan görürük ki, gerginlik epsilondan ters mütenasibdir. Deməli, löffler arasında dielektrik nüfuzu 2 olan dielektriki çıxartdıqda onda gerginlik artmalıdır. Neçə dəfə? 2 dəfə. Yəni, doğru cevab B variant. Gördüyünüz kimi, bax, bu düsturə müraciət elədim. Yəni, bütün test tapışlarında ardıcıl olaraq görəcəksiniz ki, o düsturə müraciət elədim. İkinci, yüklənərək cəryan mənbəyinə ayrılmış müstəvi kondensator elektrometrə birləşdirmişdir. Kondensator löffler arasında məsafəni 2 dəfə azaltdıqda
elektrometrin gösterisi nece değişer? Yine Q konstant oldukta, yani düstura müracaat etsek görürük ki U, yani Q konstant yazmıram, U demeli düstura göründüğü kimi D'yle düz mütenasibdir. Lövriniz mesafeni iki defa azalttıkta onda gerginlik de iki defa azalacak. Demeli elektrometrin gösterisi de iki defa azalmalıdır. Doğru cevap burada olacak D variantı. 4 nömrəli test tapışına bakaq. Grafiki testindir. Yükləndikdən sonra sabit gərginlik mənbəyindən ayrılmış. Yəni deyirik ki, Q konstant. Müstəvi kondensatorun yükünün lövhələr arasındakı məsafədən asılı grafiki. Yükünü demek ki Q konstantsa təbii ki yükünün lövhəsi məsafədən asılı grafiki yani sabit olacaq da burada değişmeyecek C variantı. Asılı deyil demek. Q konstantsa heç bir kəmiyyətdən asılı olmayacaq. 5 nömrəli yükləndikdən sonra gərginlik mənbəyinə ayrılmış. Yenə Q konstant. Müstəvi kondensator enerjisinin lövhələr arasındakı məsafədən asılı grafiki hansıdır? Burada enerji düstünü görürüz ki WP evrən Q kvadratı D məxrəcdə 2 epsilon epsilon 0 və W yəni enerji D ilə düz mütənasibdir. Onda 5-də doğru cavab elə A variantı olacaq. 7 nömrəli testə baxaq. Müstəvi kondensator yükləndikdən sonra sabit gərginlik mənbəyindən açılmışdır Q konstant. Ayrılmışdır veya açılmışdır eyni şeydir. Löpürərsin məsafəni 1,4 dəfə deməli. Artırdıqda kondensatorun daxilindəki elektrik sahəsinin intensivliyi necə dəyişər? Elektrik sahəsi intensivlik düsturu Q konstant olduqda Y bərabərdir. Q bölünsün epsilon, epsilon 0 S. Deməli, görürük ki, burada Y D'dən asılı deyil. Onda 7 nömrəli testdə doğru cavab Y variantı olacaq. Çünki düsturda D yoxdur. D, yəni löpələrsə məsafə artsa da azalsa da Q konstant olduqda intensivliyə heç bir aidiyyatı olmayacaq. 9 nömrəli testlər buna uyğun olduğuna baxmırıq. 10 nömrəli testə baxaq. Yükləndikdən sonra cərəyan mənbəyindən ayrılmış Q konstant. Müstəbiqən löpələr arasında məsafəni 2 dəfə azaltdıqda əvvəl D idi, indi D bölünsün 2 oldu. Ondakı gərginlik necə dəyişər? Löpələr sahəsi də S də konstant. Gərginlik düsturu U bərabərdir. Q, D, epsilon, epsilon 0, S olduğundan görürük ki U, D ilə düz mütənasibdir. D 2 dəfə azalıbsa onda o, U da 2 dəfə azalar. Doğru cavab deməli onda olacaq C variantı. 12 nömrəli testə baxaq. Müstəvi kondensator yüklənmiş və gərginlik mənbəyindən ayrılmışdır. Yenə Q konstant. Onun löpələrsə məsafəni 1,4 dəfə artırdıqda əvvəl D idi, indi 1,4 D. Kondensator enerjisi necə dəyişər? S də lövhənin sahəsi də konstantdır. Sabitdir yəni. Bunda enerjisi necə dəyişər? Enerji bərabərdir. Düstur Q kvadratı D 2 epsilon epsilon 0 S. Görürük ki D ilə düz mütənasibdir. Onda D 1,4 dəfə artıbsa onda enerji də 1,4 dəfə artar niyəsini sözlə dedim. Demək, D ilə düz mütənasib olduğuna görə. Yəni 12-də doğru cavab
olacak Y variantı. 14 nömrəli testə baxaq. Müstəvi hava kondensatorun gərginliyinin lövhələr arasındakı məsafədən asılı qrafik verilmişdir. Görürsün, U D ilə düz mütənasibdir. Əgər gərginlik D ilə düz mütənasibsə, bu deməli Q konstantdır deməli. Q konstantsa, onda Q-nin D-dən asılı qrafiki asılı olmayacaq da, yəni 14-də doğru cavab B variantı olur. 15 nömrəli test. Yükləndikdən sonra sabit gərginlik mənbəyindən ayrılmış. Yenə Q konstantdır. Bayaq qrafiki vermişdi. İndi sözlə. Kondensator elektrik sahəsi enerji sıxlığının referans məsafədə S-dən asılıq qrafikini soruşur. Yəni, yani enerji burada löplers mesafe de sabitti. Burada D de konstanttı. Enerji sıklığı düştür Q konstant oldukta Q kvadratı 2 epsilon epsilon 0 S kvadratı. Ve görür ki burada demeli enerji sıxlığı S ilə tərs mütənasibdir. Yəni, qrafiki hiperbola olacaq. Doğru cavab 15-də A variantı. 16 nömrəli testə baxaq. Yükləndikdən sonra gərginlik mənbəyindən ayrılmış. Yəni, yenə Q konstant. Müstəvikən elektrik sahəsi intensivliyinin modulunun, yəni Y-nin löpələrin sahəsindən S-dən asılığını soruşur. Biz bayaq da yazmışdıq, Q konstant olduqda onda intensivlik düsturu Y bərabərdir. Q bölünsün epsilon epsilon 0 S. Deməli, yeni tensiv S ilə tərs mütənasib. Yəni qrafiki hiperbol olmalıdır. 16 doğru cavab Y variantı. 17 nömrəli testə baxaq. Yükləndikdən sonra sabit gərginlik mənbəyindən ayrılmış. Yəni Q bərabərdir konstant, yəni sabit. Müstəvikən enerjisinin lövhələrin sahəsindən asılıq qrafiki. Enerjisinin S-dən asılıq qrafikini istəyir və lövhələr arasında məsafə D konstant. Q konstant olduqda enerji düsturu yükləndikdən sonra gərginlik ayrılmış kondensat enerjisinin W bərabərdir Q kvadratı D 2 epsilon epsilon 0 S düsturuna görə enerji S ilə tərs asılıdır. Bir bölsün S, yəni qrafik hiperbol əyrisi A variantı. 19 nömrəli testə baxaq. Müstəvi kondensat yükünün löplər arası məsafədən asılı qrafik vermişdir. Yəni Q konstant. Bizdən Y intensivliyin referans məsafədən asılıq qrafikini soruşur. Q konstant olduqda Y-nin düsturu Y bərabərdir Q bölünsün epsilon epsilon 0 S olduğundan Y görür ki burada düsturda D yoxdur. Q konstant olduqda intensiv düsturunda D yoxdur. Deməli
biz D'ni artıp azaltsak da değişmeyecek. Bu da aynı zamanda S de konstant verilir. Bunu yaddan çıkartmak lazım değil. Aslı değil, B variantı. İlmi növrler teslimine yoğun olduğundan izahat vermirik ona. Özünüz araştırabilirsiniz bence. 21 növrler teste bakaq. Müstəbi kondensat yüklendikten sonra yine Q konstant ayrıldığından sabit gerginlik mənbəyini açılır. Kondensatın löpləri arasını dielektrikle doldurdukta, epsilonla doldurdukta, kondensatorun enerjisi ve onun löpler arasındaki elektrik sahası intensivliği nece değişer? Yine enerji ve intensivlik düsturlarını yazırıq demeli, Q konstant oldukta, ki epsilon, epsilon 0, S. Bu enerji düsturu, Y intensivlik düsturu ise Y beraberdir. Q bölünsün. Epsilon, epsilon 0, S. Ve her iki düsturu görür ki, epsilon məxrəcdədir. Yani Q konstant olduqda enerji de, intensivlik de dielektrik nüfuzuna ters mütənasibdir. Ve burada da deyilir ki, 21 növrəli testlikdə, dielektrikle doldurduqda, deməli, məxrəc artır. Onda W'dir, Y'de azalar, azalar. Yani 21'de doğru cevap oldu A variantı. 23 nömrəli teste baxaq. E ile V dairelerin tətbiq olunub burada. Deməli 23 nömrəli test. E ile dairelerini çəkək. Birinci daire enerjiye aitti. İkinci daire intensivlik. Tensivlik. İntensivlik Y'di. Enerji de W. Bura 1. Bura 2. Bura da 3. Şimdi yüklendikten sonra demek Q konstant. Yüklendikten sonra sabit gerginlik membeğinden ayrılmış müstəvi kondensatorun elektrik sahası enerjisi ve elektrik sahası intensivliği için Euler-Venn diagramında uygun bəndləri müəyyən edin. Birinci yazılıb, löpələr arası məsafə ilə düz mütənasibdir. Bəli, bu düsturdan görürük ki, WD ilə düz mütənasibdir. Bəli. WD ile düz mütənasib. Bəs intensivlik Y burada D yoxdur. Deməli, aslı deyil. Deməli, bir yalnız enerjiyə aiddir. İkinci, löplər arasında dielektrik daxil etdikdə azalır. W bəli, epsilona ters mütənasib. Dielektrik daxil W yəni enerji azalar. Eyni zamanda intensivlik də azalar. Burada görürük ki, epsilon məxrəcdədir. Azalar. Deməli, ikinci müddəa hər ikisinə aiddir. 3. Löpələr arasında məsafədən asılı deyil. Bəli, burada Q konstant olduqda D görmürük. Asılı deyil. Bu yalnız intensivliyə aiddir. 4. Löpələrin sahəsi ilə tərs mütənasibdir. Hər ikisində görürük ki, S məxrəcdədir. Hər ikisinə aiddir. Deməli, 1. 2, 4, 3. Bunu da görürük biz A variantında. 24 nömrəli testə baxaq. Yenə Venn dairələridir. Enerji sıxlığı. Ve gerginlik
1, 2 ve 3 yazaq. Şimdi oxuyaq biz. Yüklendikten sonra sabit gerginlik mənbəyindən ayrılmış. Q konstant. Ayrılmış. Müstəvi kondensatorun elektrik sahasının enerji sıxlığı ve gerginlik için Euler-Venn diagramında uygun bəndləri müəyyən edin sualı koyulub. Q konstant olduqda enerji sıxlığı düsturu bərabərdir Q kvadratı 2 epsilon epsilon 0 S kvadratı. Gerginlik U isə U bərabərdir Q D epsilon epsilon 0 S. Ve bu tip testlerin riyazi tarafı var, fiziki tarafı var. Fiziki tərəf bu düsturu bilməliyik. İndi riyazi tərəf indi artar, azalar araşdırırıq biz. Sürətlə düz, məxrəclə tərs mütənasibdir. Bunu biləndən sonra indi baxaq. 1. Lövhələr arasındakı məsafə ilə düz mütənasibdir. Bu gərginliyə aid olduğunu görürük. Çünki enerji sıxlığı düsturunda Q konstant olduğunda D yoxdur. Amma gərginlikdə D var və D sürətli olduğundan düz mütənasibdir. 1. Yalnız gərginliyə aiddir. İkinci, lövhələr arasındakı məsafədən asılı deyil. Bəli, bu yalnız enerji sıxlığına aiddir. Üç, lövhələr arasında dielektrik daxil elədikdə azalır. Enerji sıxlığı azalır, gərginlik də azalır. Deməli, üç, hər ikisinə aiddir. Dörd, lövhələrin sahəsinin kvadratı ilə ters mütənasibdir. Bu enerji sıxlığıdır. S kvadratı məxrəcdədir. Sonra 5. Lövhələrin sahəsini azaltdıqda artır. Lövhələrin sahəsini azaltdıqda artır. Gərginlik deməli artır. Lövhələrin sahəsini azaltdıqda bəli S azaltdıqda həqiqətən də hər ikisində məxrəcdədir. Məxrəc azalırsa bunlar artmalıdır. Bu da hər ikisinə aiddir. Gördüyünüz kimi düsturlar bilib göz qabağında olanda çox asan test tapşırığı olur. Bu da 2, 4, 3, 5, 1. Bu da B variantı. 25 nömrəli test tapşırığı. Hansı ifadeler doğrudur? Yüklenmiş kondensator mənbəyden ayrılmıştır. Yani Q beraberdir. Konstant. Kondensator könekleri ise dielektrik daxil etdikdə dielektrikdən epsilon daxil edirik. Daxil olur. 1. Kondensatorun elektrik tutumu azalır. C beraberdir. Epsilon, epsilon 0, S bölünsün D. Burada görürük ki C epsilonu düz mütənasibdir. Daxil etdikdə C artmalıdır. Bu doğru olmadı deməli. İkiyə baxaq. Kondensatordakı gərginlik azalır. Gərginlik düstur U bərabərdir. Yəni Q konstant olduqda QD bölünsün epsilon, epsilon 0, S. Bəli, epsilon dielektrik daxilində gərginlik azalır. Bu doğrudur. Bizdən də doğruları soruşur. 2 doğrudur. 3-ə baxaq. Kondensatorun yükü azalır. Q konstantsa o artıb azala bilməz. Bu doğru deyil. 4-cü kondensatorun enerjisi azalır. Q konstant olduqda enerji düsturu Q kvadratı D 2 epsilon epsilon 0 S. Həqiqətən də epsilon məxrəcdədir. Dielektrik daxilində enerji azalar. Deməli 2 ilə 4 doğrudur. Hələlik bu qədər. Özünüzə yaxşı baxın.
rəylərinizi, yəni fikirlərinizi yorum hissəsində bildirmənizi, bəyənməyi və abunə olmanızı unutmayın. Bilirəm, məni həmişə takip edən izləyicilərim var. Mən amma sizdən yenə xahiş edəcəm, yorumlarda da sizə cavab olaraq yazmışdım. Əgər mənim sürətlə bu testlərin paylaşmağını istəyirsinizsə, abunə sayını artmağında fəal iştirak etməyinizi xahiş edirəm. Siz məndən xahiş edirsiniz, qarşında mən də sizdən xahiş edirəm. Özünüzə yaxşı baxın, izləyicilərə təşəkkür edirəm. Önəmli olan sizsiniz.